Salam dəyərli Yusif Əmlak izləyiciləri, sizləri Romanın Şuşa şəhərcinin yaxınlığından, Zəfər Pətəh marketin yaxınlığından sizləri salamlayıram. Sizlərə 3 sot torpaq sahəsinin içində qoşadaşla inşa edilmiş 3 otaqlı həyət evimizi sizə təqdim edirəm. Dəyərli izləyicilər, nəzərinizə çatdırım ki, bax burada asfalta çıxır, məhəllənin kanalizasiyasına kimi var. Bura obyekt üçün də yararlıdır. Nəzərinizə çatdırım. Mən indi isə demək evimizin kürsüsü 5 daş üzərində 5-4 daş kürsünün üzərində inşa edilibdir. Evimiz kombi sistemidir. Evimizə daxil olanda koridor sistemidir. Geniş deməli evimizin 110 kvadratdır. Bu beləncə mətbəx təzə mətbəx mebeli yığılıbdır. İnşallah ki mətbəx mebeli qalacaq. 3800 manat pul verilibdir. Bura bizim hamamımız, ayaq yolumuz. Ümumi bir yerdədir. Bura isə bir bizim qonaq otağımız. Geniş və belə qonaq otağımız var. Evimiz tam hazır vəziyyətdədir. Gir yaşa evdir. Bura isə bizim ikinci yataq otağımız. Otaqlarımız çox genişdir. Bura isə bizim üçüncü yataq otağımız. Dəyərli izləyicilər, evimizin start qiyməti 85 min manatdır. Real alıcı olsa endirim ev sahibi tərəfdən olacaq. Kimə maraqlı olsa bizlə əlaqə saxlasın. Nömrəmiz səhifədə qeyd olunubdur.